İyunun 20-sində keçiriləcək növbədən kənar parlament seçkilərinə hazırlaşan Ermənistanda sanki qasırğı öncəsi sakitlik yaşanır. Ölkədə sükut günü olsa da siyasi gərginlik ən pik həddə çatıb. Yaylar gərilib seçkinin nəticələrinin elan olunmasını gözləyirlər. Ekspertlər məhz iyunun 21-də oxun yaydan çıxacağını düşünürlər. Ermənistan mediası yazır ki, təbliğat təşviqat kampaniyası çərçivəsində hakim siyasi qüvvənin, habelə ona müxalif olan partiya və blokların regionlarda eyni zamanda paytaxta keçirdiyi mitinglərdə səslənən fikirlər seçkidən sonra açıq qarşıdurmanın olacağını göstərir. Hazırda fərqli siyasi qüvvələr arasında toqquşmaların qeydə alınması bu təhlükəni daha da artırır. Erməni Milli Konqresi Partiyasının sədri Levon Terpetrasyan seçki qabağı vəziyyəti olduqca kritik adlandırıb. Onun sözlərinə görə seçki qabağı siyasi gərginlik 21 iyunda vətəndaş müharibəsinin baş verəcəyinə dair ehtimalı qüvvətləndirir. Bütün proseslər onu göstərir ki, Paşinyan hakimiyyəti müəyyən səs çoxluğu ilə qələbə çala bilər. Və düşünürəm, belə də olacaq. Bunu istər Kaçaryan Daşnak Tutun birləşmələri və yaxud digər qruplaşmalar, Sarkisyanın qruplaşması, Sarukyanın və başqaları bunu qəbul etmək iqtidarında deyil. Məhz buna görə də artıq bugündən mitinglərin keçirilməsi ilə bağlı anonslar verilməlidir. Bu da böyük bir xaosa gətirib çıxara bilər. Hətta vətəndaş müharibəsi ərəfəsində olduğu haqqında müəyyən artıq kütləvi informasiya vasitələrində bu hafta məlumatlar da var. Əvvəlcədən də bunlar çalışırdılar ki, nəyin bahasına olur olsun bu seçkini postsunlar və müəyyən ixtişaşlar fonunda bir komendant saati tətbiq eləsinlər ki, ümumiyyətlə seçkilər baş tutmasın. Lakin baxmayaraq ki, Paşinyanın əvvəlki reytingi yoxdur, lakin ümumi reytingə baxanda yenə də 27-26% ilə Paşinyan hakimiyyəti aparılan sorğularda irəlidədir. Buna görə də düşünürəm ki, siyasi gedişlər olacaqdır və belə anonsların verilməsi də təbii ki, artıq indidən mitinglərə hazırlaşan qüvvələrin bir revanşı kimi qəbul edilə bilər. Ermənistanda keçiriləcək növbədən kənar parlament seçkilərində SSRİ dağılandan və ölkə müstəqilliyi əldə edəndən bəri onun rəhbəri olmuş hər kəs iştirak edəcək. Favoritlər isə Nikol Paşinyan və eks-prezident Robert Koçaryan hesab olunur. Təsəvvür edin ki, bu elə bir seçkidir ki, növbədən kənar olmasına baxmayaraq, burada ilk dəfədir ki, bütün sabiq prezidentlər bu seçkidə bir namizəd kimi öz namizədliyini irəli sürüblər və iştirak edirlər. Bu da artıq gələcəkdə hansı bir proseslərə gətirib çıxarmasına müəyyən qədər proqnoz vermək olar. Məlum məsələdir ki, eks-prezidentlər, istər Koçaryan olsun, istər Sarkisyan, Paşinyanı son 3 illik ümumiyyətlə istər iqtisadi, istər hərbi, istər siyasi cəhətdən tənəzzüldə günahlandırırlar. Və Paşinyan da qələbə çalsa, o 3 ildən öncə kim prezident olubsa, o yəqin ki, bunları qabardacaqdır və bunların sonu hətta həbslə nəticələnə bilə addımlar atıla bilər. Bu çox maraqlı bir seçki kampaniyasıdır. Nəyin bahasına olur olsun, eks-prezidentlər çalışacaq ki, səhərsi gün istər cinayətlə bağlı, istər digər qanunsuzluqlarla bağlı onlar öz, necə deyərlər, yaxalarını bu prosesdən qutara bilsinlər. Ona görə də yəni çalışacaqlar ki, bu seçki baş tutmasın, mitinglər olsun. Əksinə, Paşinyan hakimiyyəti də çalışacaq ki, bu seçki baş tutsun ki, bütün bu proseslərdə bunlar günahkar deyil, məhz eks-prezidentlər günahkar olduğunu qabarda bilsinlər. Yəni, bu maraqlı bir seçki prosesidir. Artıq toqquşmanın ilk qığılcımları da görünməkdədir. Ermənistan mediasının məlumatına görə paytaxt İravanda Paşinyan tərəfdarları ilə müxalifəti təmsil edən çiçəklənən Ermənistan partiyasının fəalları arasında dava düşüb. Məğlub ölkədə hakimiyyət böhranı da davam edir. Məsələn, Ermənistanın buraxılmış parlamentinin sonuncu iclasını təşkil etmək üçün deputatları bir araya gətirmək mümkün olmayıb. Belə ki, başları seçki qabağı kampaniyaya qarışan müxalifəti təmsil edən çiçəklənən Ermənistan və Marifləri
gözlənən Ermənistan fraksiyalarının, habelə hakim partiyanın bir sıra deputatları iclasa gəlməyiblər. Keçmiş Xarici İşlər Nazirinin müavinləri istifa ərizəsi yazdığı üçün Ermənistan Xarici İşlər Nazirliyi bir müddətdir ki, nəzarətsiz qalıb. Beləliklə, seçki qabağı dövrdə siyasi qarşıdurmanın artması, açıq toqquşmaların qeydə alınması Ermənistanda qeyri-sabitliyin seçkidən sonra da davam edəcəyini göstərir. Ekspertlər 21 iyunda bölgədə vətəndaş müharibəsinin başlaması ehtimalını da istisna etmirlər.